Gürcüstana səfəri çərçivəsində Müdafiə Naziri Zakir Həsənov Gürcü həmkarı Canşar Borçuladze ilə görüşüb. Görüşdə ölkələrimiz arasında hərbi əməkdaşlığın müxtəlif sahələri və qarşılıqlı maraq doğuran məsələlər ətrafında fikir mübadiləsi aparılıb. Regiondakı hərbi siyasi vəziyyətə toxunan tərəflər ölkələrimizin ərazi bütövlüyünün qarşılıqlı şəkildə dəstəklənməsinin vacibliyini qeyd ediblər. Eternity 2021 üç tərəfli təliminin ölkələrimiz arasında dostluğun və sarsılmaz əməkdaşlığın bariz nümunəsi olduğunu diqqətə çatdırılıb. Sonda iki ölkənin müdafiə nazirlikləri arasında əməkdaşlıq planı imzalanıb.